Hacı bəy, sən Allahsan ya prezidentliyə namizədsən deyirsən ki, mən İslam modeli yaradacam. Bu... Bizim iqtidarımız olarsa, Azərbaycanda dini azadlığın məhdudlaşdırılması olacaq. Çünki dini radikalizmin Azərbaycanda ayaq açması Azərbaycanda vətəndaş qarşı durmasına apara bilər. Azərbaycanın dünyəviliyinə kölgə sala bilər. Çünki bugün Azərbaycan, mən hesab edirəm ki, bütün müsəlman dünyasının güzgüsüdür. Onun üçün də biz Azərbaycanda yeni İslam modelini hazırlamışıq. Razı bəy, sən Allahsan ya prezidentliyə namizədsən deyirsən ki, mən İslam modeli yaradacam. Bu İslam modeli Qur'an-ı Kerimdə Allah Teala tərəfindən bəyan edilib ki, İslam cəmiyyəti necə olmalıdır, İslam cəmiyyətində münasibətlər necə olmalıdır, bu İslam modeli yaradacam nə deməkdir? Əvvəla Azərbaycanda bir o qədər də dini tolerantlıq yoxdur. Azərbaycan ateistləri Azərbaycanda əzanın ucadan oxunmasını qadağan eləyib. Azərbaycanda hicaba müdaxilə var. Azərbaycanda az qala meyitləri necə bastırmaq lazımdır, onu da bir siyasi qərarla həyata keçirmək istəyirlər. Mən belə hesab edirəm ki, İslam dininə qarşı, bəli, xristiyanların kilsəsində zəng səsləri var, amma Azərbaycan məscidlərindən əzan ucadan verilmir. Sən hansı dini tolerantlıqdan danışacaq?